Salam əziz dostlar, hoş gördük sizleri gözəl bir gündə. Xırdalanda 8 nömrəli məktəbin A farkın yaxınlığında 3 otaqlı həyət evi çəkib təqdim eləyəcəm. Belə bir maşınlı həyəti var. Gördüyünüz kimi səliqəli bir həyəti var. Burada su kranı, kombi aparatının yeri. Gördüyünüz kimi navesli kiçik bir həyəti var. 5 daş kürsüdə tikilib evimiz. Burada padvalına giriş. Çox sərgəli təmir olunub. Sadəcə qapı işi qalıb, qapılar da qoyulub tam təmirli alıcıya təhvil veriləcək. Sağ tərəfdə belə bir mətbəx yerləşir. Geniş bir mətbəxi var. Və gördüyünüz kimi geniş bir mətbəxdir. Burada otaqlardan daha biri. Yer laminat zövqə uyğun divar kağızları seçilib vurulub. Burada evin sanitar qovşağı təchizat olunub, işlək vəziyyətdədir. Qazı, suyu, işığı daimidir. Kanalizasiya mərkəzi kanalizasiya sisteminə qoşulub. Asfalt bir küçədə yerləşir. Burada evimizin daha bir yataq otağı. Belə bir qapılar da hazırdır, sadəcə quraşdırmaq qalıb. Çox sərgəli təmir olunub. Əziz dostlar, bu evdən əlavə hər zövqə və bütçəyə uyğun evlərimiz var. Zəng edin ətraflı, əlaqə saxlayın, məlumat verək. Kanala abunə olun ki, ən yeni satışa çıxacaq evlərdən siz xəbərdar olasınız. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.